Yağın tırtı olsun, südün çürüsün, çayırın sel bassın, tarlan qurusun. Gece vaxtı gözün kortlaq görünsün, xarmanda gemlərə binmeyesən, hə. Peştan alın tezə ikən cırıla, oxlağın da orta yerdən qırıla. Ocan döyə, qafan gözün yarıla, geriyə gidəsən, daha dönməyəsən, hə. Oy, ocağa bak, dik etdi kızım onu, başqa. Uyuza düşəsən, bit gözən girsin, yatağın yorğanı sıçanlar kəssin. Tuluğun qurtdansın, it pişik yesin, ağa artıdan xayır görməyəsən, hə. Devam var mı, hadi? Var. Bırıq ikən qazın ölsün yuvada, yağın yansın, bişin qalsın tavada. Qoltuğun altına dəksin ərqada, bir yerim ağırır deməyəsən, hə. Su içində dilin yansın su deyə, dişin düşsün, piş deyəmə pişiyə. Uşaqların başan gözən bu deyə, kakalan kapansın görməyəsən, hə. Eyşin paslansın, təşin dönməsin, igən yün sarılsın, işin dönməsin. Yarma döyən əllik daşın dönməsin, nə yarma, nə bulğur yeməyəsən, hə. Bir təknə xamurun əlində qalsın, məhlənin sıçanı ambara dolsun. Saçın kül tutmasın, ekmeğin yansın, pağaça piləyi qurmayasan, hə. Kör sıçan daşısın qar topların, dibindən dəlinsin turşu küpləri. Xanada çürüsün kilim ipləri, ilmək atıb kir-kir vurmayasan, hə. Təkirişin assın, qayışın qopsun, gün çıxan məhəlli xoruzun ötsün. Ota düşsün, sağın camışın köpsün, bədraya südü sağmayasan, hə. Çayın ortasında furğunun bata, ənəkən yutula boş qalsın qıda. Yaş odun kəsərkən baxımcı tuta, tormuğuna toros soymayasan, hə. Alkışlıyoruz kızımızı, ha.